İşğaldan azad edilən ərazilərdə yol infrastrukturunun yenidən qurulması istiqamətində geniş miqyaslı tikinti işləri həyata keçirilir ki, həmin layihələrdən biri də Xudafərin Qubadlı-Laçın və Xanlı-Qubadlı avtomobil yollardır. Başlanğıcını Hacı Qabul Mincivan Zəngəzur dəhlizi magistralının Xudafərin su anbarı yaxınlığından keçən hissəsindən götürən Xudafərin Qubadlı-Laçın avtomobil yolunun uzunluğu 66 kilometrdir. Söz gedən yolun Xanlıq yaşayış məntəqəsindən ayrılaraq Qubadlı şəhərinə qədər 17 kilometr uzunluğunda yeni avtomobil yolunun da inşası nəzərdə tutulub. Layihələndirilən yolların ümumi uzunluğu 83 kilometrdir. Yolun tikintisinin qısa müddət ərzində icra edilməsini təmin etmək məqsədi ilə Xanlıq yaşayış məntəqəsi yaxınlığında yeni düşərgə inşa edilir. Düşərgədə asılı beton zavodu, maşın mexanizmlərinin saxlanılması və xidməti üçün xüsusi ərazi, həmçinin işçilər üçün hər bir şəraiti olan ofis, yeməkxana və dincəlmək üçün yerlər qurulur. Bir sözlə ərazidə geniş miqyaslı mobilizasiya işləri aparılır. Yol Qarabağın inkişaf planı nəzərə alınmaqla birinci texniki dərəcəyə uyğun 4 hərəkət zolaqlı olacaq. Hazırda Xudafərin Qubadlı-Laçın avtomobil yolunun 36 kilometr hissəsində torpaq işləri aparılır. Layihəyə uyğun suların ötürülməsini təmin etmək məqsədi ilə dairəvi borular və düzbucaqlı su keçidləri, həmçinin zəruri olan yerlərdə 5 yeni avtomobil körpüsünün inşası işləri də icra olunur. Avtomobil yolu Qubadlı və Laçın şəhərləri də daxil olmaqla söz gedən rayonların 30-dan artıq yaşayış məntəqəsini əhatə edəcək. Yılmar Məmmədli, Baku TV.